Mahir Aybrat ləqəbi ilə tanınan meyxanaçı Mahir Qonşuyevin cinayət işi üzrə məhkəmə prosesi yekunlaşıb. Unikal xəbər verir ki, bugün Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Səbuhi Hüseynovun sədrliyi ilə keçirilən prosesdə hökm elan olunub. Hökmə əsasən Mahir Qonşuyev 3 il müddətinə şərt olaraq azadlıqdan məhrum edilib. O, məhkəmə zalında azadlığa buraxılıb.